Üzən məzənnə rejimində bilindiyi kimi valyut, milli valyutanın kursu tələb və təklifə görə müəyyənləşir. Tələb və təklifi formalaşdıran əslində əsas kütlə sahibkarlardır. Bu istiqamətdə adətən devalvasiyadan sonra istər sahibkarların, istər əhali kütləsinin xaotik hərəkətləri devalvasiya təcrübəsi keçirən ölkələr baxımından müşahidə olunandır. Adətən devalvasiyadan sonra əhali kütləsi birbaşa nə edəcəyini bilmədiyi üçün qısa zamanda xaotik addımlar ata bilir. Müəyyənləşən məzənnə səviyyəsindən daha bahalıya xarici valyutanı, bu daha da bahalanma ehtimalını nəzərə alaraq bu istiqamətə gedə bilər. Bütünlükdə amma bu halda unudulur ki, istər əhali kütləsinin, istər sahibkarların bu istiqamətdə xaotik olaraq formalaşdırdıqları əlavə tələb xarici valyuta üzərindəki təzyiqin daha da artırmış olur və bu halda xarici valyutanın dəyərinin artması daha da real bir hala gəlmiş olur. Bu baxımdan əslində sahibkarlar devalvasiya dönəmində daha çox spekulativ məqsədli addımlardan daha çox, daha rasional addımlar atmağı nəzərdən keçirməlidirlər. Yəni, demək istədiyim odur ki, spekulativ məqsədli addımlar valyutadakı oynamalarda, qısa dönəmdə necə bundan daha mənfəətli çıxmaq olar, hansı addımlar atılaraq qısa müddətdə belə deyək, mənfəəti artırmaq olar addımının yerinə sahibkar əslində daha orta və uzun müddətli düşünərəkdən gəlirlərini necə artıra bilmənin yollarına baxması daha məqsəd yönlüdür. Ona görə ki, birinci addımın mənfəətləri bir baxıma gözlənən olsa da, onun riski də kifayət qədər yüksəkdir və ümum olaraq bütünlükdə əgər sahibkarlar ümumilikdə spekulativ məqsədli addımlara yönəlsələr, bu ölkə iqtisadiyyatı baxımından və nəticədə yenidən sahibkarlar üçün arzu olunan bir mühit olmayacaqdır. O baxımdan tövsiyə ondan ibarət ola bilər ki, sahibkarlar bu dönəmdə spekulativ yönümlü addımlar atmasınlar, daha çox rasional addımlar atmağa çalışsınlar. Bu tövsiyə olaraq ola bilər ki, sahibkarlar bugün üçün öz fəaliyyətlərini, tək yönümlü fəaliyyətləri çeşidləndirilə bilər, bəlkə kiçilərək çeşidlənmə. Bu çeşidlənmə məhsul növləri üzərində ola biləcəyi kimi, bu çeşidlənmə regional bazda çeşidlənmə də düşünülə bilər. Əlbəttə ki, bu bir açılım kimi dəyərləndirilməsin, çünki bu mövcud olan eyni strukturu bəlkə şaxələndirərək bu istiqamətdə bir tərəfdən ola biləcək zərərləri digər tərəfdən gözlənən mənfəətlə kompensasiya etmə yönümlü bir imkan ortaya çıxarmış olacaq və ümumilikdə də sahibkarlar devalvasiya dönəmini daha çox istər işləri etibarilə, istər daxili müştəri etibarilə və istər xarici müştəri etibarilə rasional qərarlar üzərində qurmalı və xüsusən də bu dönəm etibarilə xarici valyutaya əsaslı öhdəliklərin altına girməməyə çox diqqət etməlidirlər.